لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Bizim bir vəzifəmiz budur ki, imam zamanı tanıyaq, dua eləyək. Bir nəfər üləmalar nəql edir, reydə varid bir şəhli. İmam Quli Türk, yəruf İmam Quli Türk macıranı Qafqazdan, komünist yolanda Azərbaycandan, o ətrafdan qaçıb gəlmişdi Tehrana. Qaçıb gəlmiş Tehrana, reydə yaşayır. Ondan bir balaca mağazası vardı orada. Başmaq tikərdi. O zaman başmaq tikərdi. Əlan da qəbri oradadır. Qəbri qazıblar. Şəhri reydə bir dağ vardı. Deyərlər bu yerlər. Kuhi bibi şəhrə bağlı. Onun ətəyində qəbri. Deyib bu adam zikri fikri imamsan. Ey dərdimin təbibi, Həbibi ya Həbibi, ürək qurub əcümə, oxuram mən yücibi. Zikri fikrinizdə qoymuşdu bir dənə qoyun dərisi ayağına, nə qədər o pulalardı, hamısını qoyardı altına. Fəqir füqaradı, o keçərdi qapıdan, deyərdilər. Bəli, İmam Quli bizə kömək elə, İmam Quli ilə əlini atardı buradan, götürərdi, pul verərdi. Heç baxmazdı, heç baxmazdı. Adam, bəzi adamdır ki, orada oturdum, aldığı əgər 100 tümən idi, verdi 200-dür. O zaman. Ey əlin otaydı, buradan gəlin. Hər kəs hər hacət bulunur, sonra amma elə deyim, amma insanmazsa. Göz yox, yaşı töküldü, bir parça eşq, məhəbbət, şur, şov. Bu cür adam idi. O deyidi ki, bəli, bir dəfə həzrətin məhzərinə çatdım, təşərrüfüm onu devanı gördüm, ağ edin, ağa, gələysən, gecəcəksən. Dedim sənin fərabında ölüyəm, day dua ilə ölüm. Dua ilə ölüm, dayana bilməyəm sənsiz. Əli biri dəl o zaman Qafqazın atsa peyzləri, komunistlik cəldi, komunistlik getdi, bir nəfər oradan çıxıydı. Dedim ağada, dözə bilməyəm sənsiz, dua ilə ölüm. İmam buyurdu, Ramazan ayında 15-ində öləcəksən. Düz o Ramazanın 15-ində dünyadan getdi.